Rəsulrıza 1910-cu il mayın 19-unda Azərbaycanın Göyçə şəhərində Marifpərvər ailədə doğulmuşdur. Mənşə itibarilə tanınmış Məmmədxanovlar nəslindən olan atası İbrahim kənddə mirzəlik və xırdavatçılıqla dolanmışdır. Anası Məryəm xanım isə poetik istedada malik olmuş, öz şiirlərini əzbər yadda saxlayırmış. Atasını erkən itirmiş anasını və yaxın qohumların himayəsində boya başa çatmışdır. Poeziya zəhmət və ilhamdır. Avtobiografik qeydlərində Rəsulrıza öz tərcüməyi halına keçərkən belə qeyd etmişdir. Deyilənə görə mən 1910-cu ildə mayın 19-unda anadan olmuşam. Deyilənə görə deyirəm, çünki bu tarix düzgün olmaya bilər. Anadan olduğum illi və günü babam əli yazılması Quranın səhifələrində birində qeyd edilmiş. Babamı dəfn edən zaman Quran yoxa çıxıb. Rəsulrıza 6 yaşı olarkən məktəbə getmiş və onun ağır təhsil və iş illəri başlamışdır. 14 yaşında ikən oxumaqla yanaşı həm də şəhər kitabxanasını işləmişdir. 1925-ci ildə isə Gəncə Sənaye və Kənd Təsərrüfatı Texnikumuna daxil olmuş, ancaq təhsili yarımçıq qoyub bir neçə aydan sonra ev anasının yanına qayıtmışdır. O, 1930-cu ildə Bakıya köçür, o vaxt böyük bazıları şəhərdə yaşayırdı. Bakıda Rıza məktəb yoldaşı və şair Abdullah Faruqdan başqa heç kimi tanımırdı. Ancaq o çox çəkmir, şair Faruq vasitəsilə o, ədəbi aləmdə yaxşı tanınan Mikail Müşviq, Süleyman Rüstəm, Mehdi Hüseyin, Səməd Vurğun, Mikail Rəfili, Əli Nazim, Mirzə İbrahimov və başqaları ilə yaxından tanış olur. Onlarla bir cəhfədə yeni ədəbiyyatın yaradıcılıq və təşkilatı vəzifələrinin həyata keçirilməsində bilavasitə yaxından iştirak edir. O illərdə Rəsulrıza tərcüməçi vəzifəsində işə düzəlir, gənc işçi ədəbiyyata yeni gələn şairlərin yazdıqlarını toplaşdığı görüşdüklər əsas yeridir. Rəsulrıza burada bir çox yaşıdları ilə o cümlədən şair Mikail Müşviqlə tanış olmuşdur. Yazıcı dostu Sabit Rəhmanı həsr etdiyi Xatirələr düzmü poemasında Rəsulrıza gənc işçi qəzetinin redaksiyasının oradakı dostları xatırlayaraq arxada qalmış illər haqqında, itirilmiş dostlar haqqında dərin bir kədər və nisgil hissi ilə yazırdı. İndi çörək dükkanıdır o ilk tanışlığımız, ilk həyat məktəbimiz, ilk mübarizə meydanımız, sevincimiz, həyəcanımız olan yer. İndi sən yox, Müşfiq yox, Mikail yox, Faruq yox, Mehdi yoxdur. Tək necə qayıdım o günlərə, necə keçim o yolu? Rəsulrızanın 1927-ci ildə Tiflisdə Qalzım jurnalında ilk şeiri bugün şeiri dərc olunmuşdur. Gənc İşçi redaksiyasında çalışdığı vaxtda isə bu qəzetin səhifələrində Avropanın ölüm çağı, ağır, 1 avqusta, qara yerin xəbəri və s. şiirləri dərc olunur. Rəsulrızanın bir sıra kitabları çap olunur, Rəsulrıza bir sıra dövlət işlərində işləmişdir, Lelin və İstəri Dövlət Mükafatları Komitəsinin üzvü olmuşdur. 1981-ci il aprelin 1-də Bakıda vəfat etmiş, Fəxri Xiyabanda dəfn olunmuşdur. Rəsulrıza 1931-ci il Azərbaycan Ədəbi Gəncliyinin toplaşdığı əsas mərkəzlərində olan Marif evində şairin Cərəfi Bəyli ilə tanış olub, o zamanlar səhvən özgənin şiirini onun adına çıxıb tənqidlər ona şiddətli ateş atmışlar. Həm də bu tənqidi ədəbiyyata dəxil olmayan ayrı-ayrı rütbə sahibləri xeyli qızışdırırdılar. Bu tənqidi məqalələrin birisinin altında Rəfi Bəylinin başqa yoldaşlarla bərabər Rəsulrızanın imzası da var idi. Bu hadisə onları yaxınlaşdırdı. 1937-ci il fevralın 11-də Rəsulrıza və Nigar Rəfi Bəyli evləndilər. Onların oğlu Anar 1938-ci il martın 18-də anadan olmuş məşhur yazıcı, dramaturq, senarist və kino rejissor Azərbaycan Yazıçılar Birliyinin üzvü və sədri olub.